Əməkdar artist vəfat edən həyat yoldaşından danışdı. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi, əməkdar artist Bəhsli Sevdiyevanın həyat yoldaşı Oktay Axundov Türkiyədə dünyasını dəyişmişdir. Axşam az xəbər verir ki, xanəndə Elgizlə izləverilişinə telefonla bağlanaraq həyat yoldaşının xəstəliyindən danışıb. Moskvaya, Türkiyəyə apardıq. Qızım, oğlum, hər şey etdik. Dedik, bəlkə sağala bilər. Amma çarəsiz oldu. Qeyd edək ki, uzun müddətdir Türkiyədə müalicə alan mərhumun nəşi sabah Bakıya gətiriləcək. Oktay Axundov, filologiya elmlər doktoru Nazim Axundovun oğlu olub.